Və mən Mariya Zaxarovanın digər bir deməli açıqlaması var. Ermənistan deməli Qərbi Ermənistanı suverenlikdən məhrum etməkdə ittiham eləyib. Və xəbəri istəyirəm olduğu kimi oxuyum İsa bəy. Deməli Qərb ölkələrinin marağı Ermənistanı suverenlikdən məhrum etməkdir deyib. Qərb kuratorlarının Ermənistandan istədiyi məhz budur. Suverenliyinin itirilməsi, başqa heç nə. Onlar indiki mərhələdə belə demək mümkünsə, iqtisadi imkanlarını inkişaf etdirən bir çox dövlətlərlə belə təcrübələr aparıblar. Vədləri çoxdur. Məsələn, Avropa İttifaqı Vaşinqton Serbiyaya investisiya iqtisadi yenə istəyir. Səs itdi. Ümid edirəm ki, mən sizin sualınızı düzgün başa düşdüm. Yəni, mahiyyət etibarilə Qərbin bu bölgədə bu saat həllici istəyi Rusiyanın bir qədər əvvəl dediyim kimi Cənubi Qafqazdan çıxarılmasıdır. Mahiyyət etibarilə həllici məqam budur. Amma təbii ki, Qərbin bütövlükdə və Qərbin ayrı-ayrı dövlətlərində hər birinin özünün maraqları var, özünün münasibətləri var bu bölgədəki vəziyyətə, bölgədəki dövlətlərə. Yəni, ona görə də yalnız Rusiyanı buradan uzaqlaşdırmaq məqsədi güdür demək doğru deyil. Amma həllici istiqamət budur, bunu məncə qeyd etmək olar. Səsim gəlirmi, İsa bəy? İndi eşidirəm sizi, buyurun. Mariya Zaxarovan dediyi kimi, Ermənistanın suverenliyi təhlükə altındadır. Bu, Rusiya tərəfindən təhlükə altındadır, yoxsa Qərb tərəfindən? Təhlükə Qərb tərəfindən. Üzr istəyirəm, təhlükə əlbəttə ki, Rusiya tərəfindəndir. Yəni, Qərb bu yeni müstəqil dövlətlər deyək və s. formalı sözlər işlədə bilər. Yəni, Qərb bu dövlətlərin suverenliyinin aradan qalxması tərəfdarı deyil. Qərbin istəyi bu yeni müstəqil dövlətləri bu və ya başqa ölkədə beynəlxalq münasibətlər sisteminə daxil etməkdir. İqtisadi münasibətlər, siyasi münasibətlər və Qərbin marağı bu yeni müstəqil dövlətlərin bugünkü beynəlxalq normalar çərçivəsində, beynəlxalq hüquq çərçivəsində mövcud olması və fəaliyyət göstərməsidir. Bölgə ölkələrinin indiki mərhələdə Ermənistanın suverenliyini məhdudlaşdıran dövlət Rusiyadır. Rusiya Ermənistanın da, Gürcüstanın da, Azərbaycanın da, bütün postsovet məkanındakı ölkələrin də faktiki olaraq Moskvanın nəzarətində olmasını istəyir və vaxtaşırı da hər mərhələdə hansısa bir dövlətə qarşı təzyiqlər göstərir, şantajdan istifadə edir, müxtəlif vasitələrlə hədə qorxu gəlir. Yəni, gerçəklik budur. Və indiki mərhələdə də Rusiya bir tərəfdən özünün Ermənistanda müəyyən addımlar atacağını işarə edir, bundan hədələyir Ermənistanı. Digər tərəfdən də Rusiyanın ən böyük istəyi ondan ibarətdir ki, bölgədə Azərbaycanla Ermənistan arasında savaş olsun, gerçək savaş olsun və davam eləsin ki, həm tərəflər münasibətləri normallaşdıra bilməsinlər, həm də ki, tərəflərin hər ikisi bu və ya başqa ölkədə Rusiyadan asılı vəziyyətə düşsünlər, Rusiyadan nələrsə gözləsinlər, istəsinlər. Moskvanın istəyi budur. Ona görə də bölgə üçün də, bölgə dövlətləri üçün də həllici təhlükə Rusiyadır. Bugün bu təhlükə Ermənistan üçün daha ciddidir. Amma Azərbaycan bundan arxayınlaşmamalıdır. Azərbaycan da elə düşünməməlidirlər ki, Rusiyanın bu saat əsas hədəfi Ermənistandırsa, bu deməli hər şey qaydasındadır. Qısa müddətdə fərqli bir vəziyyət yarana bilər və Rusiya Azərbaycana qarşı da bu düşmənçiliyi müxtəlif formalarda nümayiş etdirə bilər. Ona görə bu məsələlərə maksimum diqqətli və məsuliyyətli yanaşmaq tələb olunur. Mən yenə də İsmail Çingözün dediklərinə istinad eləmək istəyirəm. Deməli, bildirir ki, Ermənistan müxalifətinin, erməni diasporunun, bəzi qərb və region ölkələrinin, bundan başqa Hindistanın da Qafqazda sülh tərəfdarı olmadıqları məlumdur. Hazırki situasiya Ermənistanın silahlanaraq Azərbaycanla yeni bir müharibə vəziyyəti yaratmaq planlarından xəbər verir. Yəni, sülh tərəfdarı olmayan ölkələrin Brüssel zirvəsindən cəsarətlənərək yeni bir savaş alovlandırılacağı ehtimalı var. Və bir dənə də maraqlı bir fikir də söyləyib ki, bütün bunlara rəğmən Türkiyə ilə Azərbaycanın
sarsılmaz ittifaqı, Türk dövlətləri təşkilatının güclənməsi, Böyük Britaniyadan idarə olunan yeni dünya sistemi və Zəngəzur dəhlizinin açılması zərurəti yeni müharibənin qarşısını ala bilər. Həqiqətən mi bu müharibə təhlükəsi var? Məlahat xanım, hər dəfə siz sual verməyə başlayanda əvvəlcən hər şeyi işləyirəm, getdikən səs zəifləyir, axırıncı sözləri regionda müharibə təhlükəsi var mı? Açığı, mən istəmirəm ki, bütün söhbətimiz Zaxarovanın dediklərini şərh eləməklə keçsin. Zaxarova Moskvanın aydın məsələ ki, rəsmi sözçüsüdür və ən agresiv bir sözçüdür və təbii ki, o Rusiyanın mövqeyini, Moskvanın mövqeyini ifadə edir. Amma biz bu problemlərə, o cümlədən də 5 apreldə Brüsseldə Ermənistan, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının yuxarı səviyyəli təmsilçiləri arasında görüşü Azərbaycanın maraqları baxımından, Azərbaycanın yanaşması əsasında müzakirə etməliyik. Yoxsa Zaxarova elə dedi, belə dedi. Yox, mən Zaxarovanın adını çəkmədim. Mən İsmail Çingözün adını çəkdim ki, o eşitmədim. Bildirib. Kimin adını çəkdiniz? Türkiyəli hərbi ekspert İsmail Çingöz. O bildiribdi bu fikirləri. Hə, o səsiniz pis gəlir deyə sözün açığı tam eşidə bilmirəm. Nə deyir o? Bildirir ki, ümumiyyətlə, 3-cü dünya müharibəsinin qarşısını alacaq amillər də var. Bu necə ola? Ümumiyyətlə, regionda müharibə təhlükəsi var mı? Yenidən Azərbaycanla Ermənistan arasında müharibə mümkündür mü? Yəni, ümumi situasiyanı dəyərləndirəndə. Təhlükə var. Təhlükə var. Çünki tərəflər arasında danışıqlar müxtəlif formatlarda xeyli davam etsə də və müəyyən məsələlərdə razılaşmalar əldə edilsə də, vaxt aşırı müəyyən məsələləri həll etmək mümkün olsa da, prinsipial məsələlər hələ həll edilməyib və bunu da hər dəfə deyirik. Bu, Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin əldə olunmasıdır, bu, sərhədlərin delimitasiya və demarkasiyasıdır və bu, Zəngəzur koridorunun və ümumiyyətlə kommunikasiyaların yollarının açılması məsələsidir. Bu məsələlərin heç birində həll edici uğur yoxdur və bu uğur əldə edilmədikcə, irəliyə doğru addım atılmadıqca müharibə təhlükəsi nəinki mövcud olur, həm də artır. Digər tərəfdən Ermənistandakı revanşist qüvvələrin mövcudluğu, İctimai rəydə nəyin bahsini olursa olsun, hansısa sahədə Azərbaycana zərbə vurmaq əhval-ruyəsi mövcuddur. Və Azərbaycanda isə indiyə qədər əldə edilmiş uğurlardan, qələbələrdən müəyyən dərəcədə özünə arxayınlıq hiss olunur və bu amillər təbii ki, əlbəttə bu tərəflər arasında prosesin diplomatik siyasi müstəvidən hərbi müstəviyyə keçməsi riskini artırır. Və burada da nəzərə alsaq ki, bir tərəfdən Rusiya kimi bu savaşın olmasında, Azərbaycan-Ermənistan münasibətlərinin gərginləşməsində maraqlı olan bir dövlət var. Digər tərəfdən də bu bölgədə öz maraqları olan, bu bölgədə öz təsirlərini artırmağa çalışan dövlətlər var. Həm yaxın qonşu İran, həm uzaq qonşu Hindistan, həm Avropanın aparıcı ölkələrindən biri olan Fransa, bu ölkələrin adını çəkməyə kifayətdir. Təbii ki, bu müharibə riskini artırır və bunun olmasını məncə yol verməməliyik. Çünki belə bir savaşın olması nə Azərbaycanın, nə də Ermənistanın xeyrinə olmayacaq. Hətta biz hansısa uğurlar əldə etsək də bu ehtimal olunan müharibədə yenə də perspektivdə, stratejidə bu zərərli ola bilər. Ermənistan da bu savaşdan hər hansı bir qazanacağını mən görmürəm. Ancaq itirəcək Ermənistan. Amma qazanan tərəf ilk növbədə Rusiya olacaq. Ona görə də Türkiyəli ekspertin dediyində məntiq var. Belə bir təhlükə mövcuddur və artır. Amma bunun əsas günahını qərbdə axtarmaq fikri ilə mən şərik deyiləm, hesab edirəm ki, əsas təhlükə müharibə təhlükəsidir və
müharibədən qazanmaq ehtimalı da Rusiya tərəfə aiddir.